Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Ay sənə başına dönüm, mənim başıma bunlar nə oynasın, nə iş gətirir mənim başıma. Mən buraya gələndə it onu kimi it balalar hamısı dağılır gedir. Mən gələndən sonra da buraya toplaşırlar bir nə istursa. Mənim sənətim əlimdədir. Əlimdə o sənətim olur ki, mən bir qızıl ili oğul vermişim. Mənim oğluma bir şey sot torpaq tökmür ki, daxma qarəmisi ilə girəm. Nədən ötür məni əniyədən də buraya dolurlar? Prezidentə telqrama vuracam, deyəcəm məndən filan kəslər 1500 manat, 2300 və pul istəyir. Hardan alım mən? Bax, bunu elələr, bax, oraya prezidentə telqrama vuracam. Sənə prezidentin bura tapşırıb ki, şəhid analarına diqqət qayğı. Bu da bugünkü gündə şəhid analarına diqqət qayğı. Fevral ayın 1-i sökülüb gəliblər, şəhid anası verdi, sökülür. O boyda oğlan şəhid verdiyi.